Türk tədqiqatçılar 2023-cü ilin nigah statistikasını açıqlayıb. Evlənmə və boşanma nisbətində azalma müşahidə edilib. Keçən il 565435 cütlük evlənib, 171881 cütlük isə boşanıb. Qadın və kişilərdə isə ilk dəfə ailə qurmaq yaşı artdı. Aparılan araşdırmalara əsasən məlum olub ki, türk kişilər özbək qadınları ilə evlənir, xanımlar isə alman kişilərinə ərak edir. Nigah bürosunun verdiyi məlumata görə alman qadınlar isə əcnəbilər arasında onda daha çox türk kişilərini həyat yoldaşı kimi seçir. Valideinlər ayrılmayan ailələrdə böyüyən uşaqların psixologiyası, anan və atası ayrı evdə yaşayanlara nisbətən daha sağlam olduğu isə artıq bir çox araşdırmaların sübut etdiyi faktdır. Ona görə də boşanma olmayan ailələrin yetişdirdiyi övlad cəmiyyət üçün daha faydalı hesab olunur.